Belədən keçir də, belədən keçir. Hər ortada, hər ortada belədən keçirdəcəksən. Nolüfər, gəl də, Nolüfər, sənin növbəndir. Divara vıra vıra get. Divara vıra vıra. Divara vıra vıra get. Ey sen! Sen divara vıra vıra get. Yenə görürsünüz ləngimisiniz biriniz. Nurfərlə Yusif bir yerə düşür. Nurfər gecikirsən. Yusif keç, Nurfər keç. İradə, niyə getmirsən? Ortada beldən keçirtməliydin. Rəşid! Yaxşı, Aysu, yaxşı, yaxşı. Rəşid sənsən. Aysu, biraz sürətin azdır. Rəşid gəldi, sənə çatır. Cəld ol.